Böyük Britaniya ve Şimali İrlandiya Birleşmiş Krallığının baş naziri Rişi Sunak Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə təbrik məktubu göndərib. Məktubda deyilir: "Hörmətli prezident Əliyev, yenidən Azərbaycan Respublikasının prezidenti vəzifəsində səlahiyyətlərinizin icrasına başlamağınız münasibətilə sizə ən xoş arzularımı çatdırıram. Ötən 30 ildən artıq müddətdə ölkələrimiz arasındakı münasibətlər daha da güclənib. Təkcə son 12 ay ərzində biz Ukraynaya dəstək vermək üçün birgə işləmişik. Londonda strateji dialoqumuzu aparmışıq. Minalardan təmizlənmə üzrə təcrübəmizi bölüşmüşük və ticarət əlaqələrimizi qurmağa davam etmişik. 2024-cü il Azərbaycan üçün daha da əhəmiyyət kəsb edir. Çünki siz noyabrda COP29-a ev sahibliyi etməyə hazırlaşırsınız. Enerji keçidlərini irəliyə aparmaq və qlobal emissiyaları azaltmaq baxımından bu həyati əhəmiyyətli bir məqamdır. Məmnuniyyətlə bildirmək istəyirəm ki, biz artıq COP26-nın ev sahibi kimi öz dəstəyimizi və təcrübəmizi təklif edirik. COP29-un uğurla keçirilməsi üçün sizə dəstək verəcəyimizə əmin ola bilərsiniz. Mən həmçinin Ermənistanla sülh əldə etmə istiqamətində göstərilən səylər barədə də məlumatlıyam. Bu, münaqişəyə son qoymaq üçün tarixi bir şansdır. Mən davamlı müqavilənin hər iki ölkənin və ümumilikdə bütün regionun rifahı və sabitliyi üçün gətirəcəyi böyük faydaları yüksək qiymətləndirirəm. Davamlı sülhə nail olunmasında hər iki ölkəyə Böyük Britaniyanın davamlı dəstəyini bir daha vurğulayıram. Yeni səlahiyyət müddətinizdə sizə uğurlar arzulayır və tərəfdaşlığımızı daha da möhkəmləndirmək üçün sizinlə işləməyi səbirsizliklə gözləyirəm."